Əziz izləyicilər, Xırdalan şəhərinin mərkəzində Kristal bir yaşayış kompleksində Kupçalı qazlı lifli binada ümumi sahəsi 57 kvadrat təşkil edən iki otaqdan, qanuni 2 otaqdan 3 otağa düzəlmə zal studiya tipli bir mənzilimiz satışa çıxıb. Qonaq otağından çəkişə başladım. Mənzilin baxışı binanın qarşısındadır. Kupçalıdır. Köhnə bazarla üzbəüz yerləşir bu Kristal yaşayış kompleksi. Birdədir. Burada uşaq yatağı otağıdır. Start qiymət 96 min manat təyin olunub. Endirim nəzərdə tutulub. Aboylar dəyişilməlidir. Buradan eyvana çıxış var. Evin isitmə sistemi kombidir. Kondisioneri mövcuddur. Mənzilin baxışı binanın qarşısındadır. Kupçalıdır. Rəsmi bank tərəfindən ipotekası ayrılmış müştərilər müraciət edə bilər. Evin əsas giriş qapısı daxil olduqda belə bir dəhliz hissəsi, ümumi sanuzeli, duş kabina, bütün aksesuarlar yığılıb. Burada isə böyük yataq otağıdır. Tam mərkəzdə yerləşir. Xırdalan şəhərin mərkəzində əziz izləyicilər. Ətraflı əmlakçı ilə əlaqə saxlayın. Bu günlük bu qədər. Minnətdarım video izlədiyiniz üçün.